Salam, hər vaxtınız xeyirli olsun. Əziz və hörmətli izləyicilər, hamınızı salamlayıram. Gözəl qardaşlar, əziz böyük ailəmiz. Bugün, dəyərli dostlar, bildiyiniz kimi kanalımızın dəyərli xeyriyyəçi insanlarından biri olan Sumqayıt sakini bacımız, Mətanət bacımızın doğum günüdür. Bugün hər birimiz sevə-sevə bacımızın doğum gününü qeyd edirik. Bugün əziz dostlar, gördüyünüz bax bu quzu Mətanət bacımızın şərəfinə kəsilir. Bacımızın bugün doğum gününü hər kəs təbrik etdi. Çox sayda bizə zəhlər gəlir, durmadan zəhlər gəlir. Dünyanın dört bir yanından kimlər ki bu proyektdə var, kimlər ki Mətanət bacını tanıyır, onlar hamısı təbrik edir. Və bizim gözəl qardaşlarımız, başda Aqsaqqalımız, Əmirxan əmimiz olmaqla, Kitaydan dəyərli qardaşımız, Kənan qardaş olmaqla, Gəncəli Ramil qardaşımız, Fuad qardaşımız Yevlaqlı və Ağzıbədili Vəfa qardaşımız isə, əziz dostlar, bu günlərin bax bu quzunun alınmasında maddi vəsait göndərdilər ki, Mətanət bacımızın adına layiq də bir doğum günü inşallah ki qeyd edəyin. Musiqiçilərimiz də dəvət eləmişik. Bugün bir sözlə istirahət günüdür. Bugünlərim gözəl gündür. İnşallah ki hamımız bu videonu sevə-sevə izləyəcəyik. Hər birimiz öz ürəyimizdən keçən xoş sözlərimizi dəyərli qiymətli bacımız bu xoş sözlərə, bu gözəl təbriklərə layiq görülmüş, haqq etmiş bacımızı inşallah hamımız təbrik edəcək. Qaryadı kişi də sevə-sevə bu günləri bu işi həyata keçirəcək. Bugün qaryadı kişinin işi daha əvvəlki işlərdən çox olacaq. Həm də kəsilən quzumuzu, kavabını da pişirməsini qaryadı kişi həyata keçirəcək. Yəqin Mətanət bacımız bunun üçün öz təşəkkürünü artıq qaryadı kişi sizə yazdı. Çünki həmişə sizin xətirinizi çox istəyir. Xətiriniz əzizdir Mətanət bacımız üçün. Mən də təbrik edirəm ad günün. Neçə-neçə belə ad günləri keçsin əzizləri ilə bir yerdə. Allah bütün izləyicilərin hamısının canı sağ eləsin. Ürəyin sağ eləsin. Biz də bu işi həməşəki qaydada öz işimizi görəcəyik. Allahın izni ilə. Buyura bilərsiniz. Allah inşallah Mətanət bacıya ömür versin, bərəkətli ömür versin. Gün o gün olsun ki, Mətanət bacımızın 80 yaşını bax elə bu həyətdə, ata ocağımızda qeyd edək. 80 yaşını da quzu, heyvan kəsib Mətanət bacımızın doğum gününü qeyd edək. Mən də əziz dostlar, bugün xüsusi olaraq gücləndirmiş iş rejimindəyəm. Bağımızı bax bu günün altında bayaqdandan təmizləyirəm. Çünki otu biçilmişdi. Və ot biçildikdən sonra gördüyünüz kimi dırmıqlayıb biçilən otları odlayıram ki çəkilişimizdə bağımız daha gözəl görsənsin. Bayaqdandan həvəslə meyvələrdən yığıram, öz meyvəmizdən, bağımızın meyvələrindən yığıram ki süfrəmizdə meyvələrimiz də olsun. Çünki qonaqlarımız da olacaq. Bu pləkən də təzə almışam, əziz dostlar. Allah xeyir versin deyin, yazın. Bax gözəl şəkildə ürəyimiz istədiyi meyvəni rahat formada yığa bilirik. Qısa olaraq bağımızı da çəkirəm. Əkinimizi də çəkib sizlərə göstərməyə özümə necə deyərlər. Xoş bilirəm çünki hamınız hər gün səbirsizliklə bağımızda yetişən meyvələri və yaxud tərəvəzləri hər biriniz sevə-sevə izləyirsiniz və arzusundasınız ki İnşallah biz də qismət olar, gedərik ata ocağımıza. Şən qardaşımızın o əlləri ilə həkib becərdiyi məhsullardan biz də dadarıq. Bəli, çox haqlısınız, çox doğru bir fikirdəsiniz. Ata ocağımız hər birinizin ocağıdır, hər biriniz üçün ata ocağımızda sizlərin yeri var. Bəyənin, paylaşın dostlar. Bugün heç kimdən bir manat belə olsun yardım istəməyəcəyik. Bugünlərim sadəcə olaraq sizlərdən xahişimiz odur ki, videomuzu son ana qədər izləyin. Buradakı olan xoş anları sona qədər
izləyə biləsiniz, görə biləsiniz. Allah mübarək edəsin Mətanət bacımızın doğum gününü. Gözəl bacımızdır, qeyrətli bacımızdır. Əsil Azərbaycan xanımıdır, Xəcər qeyrətli xanımımızdır, bacımızdır. Allah ömür versin inşallah. Bu ocaqdan da qəti qorxmayın. Fikirləşməyin ki, bu ocaq ağaçlara hər hansısa bir problem yaradır. Sadəcə gördüyünüz kimi zəif tonda otlardan ibarətdir. Yandırırıq bax bu vəziyyətdə ki, bağda deməli götürülsün. Ayda 2 dəfə, hər ay 2 dəfə biçilir və bu formada deməli yanaraq külə döndəririk. Çünki bunun otunu yiyəcək heyvanımız yoxdur ki, yığıb heyvana verək. Bu gül guşəsi isə bilirsiniz, əvvəldən Mətanət bacımızın adı ilə bağlandı. Yəni bu gördüyünüz güllər Mətanət bacıya məxsus guşədir. Adını belə qoymuşuq. Əlavə güllər də əkmişik, dünənlərim əlavə güllər də əkmişik gördüyünüz kimi dipçəklərimizdə. İnşallah birazdan buralar təmizlənəcək. Uşaqlar evdə hazırlıq ki görürlər. Sevə-sevə böyük ruh yüksəkliyinə Mətanət bacı. Doğum gününüz üçün evdəkilər də sevinə-sevinə təyamlar hazırlayırlar. Gözəl Qarabağ plovu hazırlanır. İnşallah ki, Allah qismət eləyər. Özünüz də gəlir, iştirak edərsiniz bu gözəl guşədə, gözəl bağımızda inşallah. Samavarımızdakı birazdan qaynayacaq Allahın izni ilə. Hovuzumuzu isə deməli suyunu boşaltdıq. Boşalan su ilə pomidorlarımız sulandı. İnşallah birazdan növbəti su vuracaq. Vururuq. 3 gün qalır. Həmi çimirik. Üzr istəyirəm. Su da 3 gündən sonra da həmən su da gedir deməli bağımıza. Bağımızda əkinimiz sulanır. Həmi də suyun burada 3 gün qalması suyu daha keyfiyyətləndirir. Çünki oksigen daha çox olur, zəngin olur. Bu da əkinə daha çox faydalıdır. O yüzden 2 gün, 3 gün saxlayıb və suyu hədər yerə, səmərəsiz yerə istifadə eləmirik. Həmən su əlavə olaraq yenidən əkinin sulanmasında istifadə olunur. Bir sözlə, həm ziyarət, həm də ticarət. Yok yok, şurasını yansın. Videomuzu beğenin dostlar. Videomuzu beğenin. Xahiş edelim. Sizə kababsız qar yağdı deyək, yoxsa qəssab qar yağdı? Qəssab. Qəssab yağdı.
Salam, hər vaxtın xeyir olsun Elşən qardaşım, mənim dəyərli qardaşım. Biz də Kitay qrupu olaraq Vətənə Fidini təbrik edirik. Allah ona can sağlığı qismət eləsin. İnşallah onun övladlarının, nəvələrinin xeyir işində Allah görsün. İnşallah Allah həmişə Vətənə Fidinə gözəl günlər qismət eləsin. Allah ona can sağlığı versin inşallah. Təbrik edirik. 100 yaşasın. Sağlam canla yaşasın inşallah. Ailəsinlə bir yerdə. Ha, şimdi ise hovuzumuza yeniden su borlu taze su az geçiyor. 4 dakika temeli su dolu. Su kadar ömürümüz olsun. Yaşa bak. Baba. Yer ile beni kırıyım. Beni bu ağaçtan insan mı etsin? Hayat değilim. Ay Ruslan, kardeş havuz olsun, suyu koy birinci arka o külleri yusuna aparsın. Öyle koy ağaçlarımız da suluyak da. Can günüdür. Birinci arka koy da sunalım. Ha? Ha, birinci arka. Gözüm çıkardı, ha, yavaşça dereyler yok. Gözde gözde bakar, gözde. Gözde. Ha, bitiyor. Gözde. Ayy, şimdi onu yavaşça koy yere. Bak ulu. Hadi bitiyor. Ber uzak, ber uzak. Yaxşıdır. Bitiyor. Dostlar. 15 santı aşağı koyuruz ki 15 santı. Buna yok arkadaş. He şimdi ay dağlı. Vur gelsin su. Ha. Evet bir bak o birinciye. Şimdi gör ne kadar
Asaktan çıkmıştık dostlar. Havuzumuz doldu şu. Sabahlarım günorta gir. Rahatını ele 2 gün 3 günden sonra aç. Kartoşkanı sula, ne bileyim başka şeyleri sula. İndi sahalarımız yani ağaçlarımız sulanır. Rusik. Buraya gelebilirsen yok işim var. Gel bırak kaka. Buraya gel tam. İşim var ben sana. Kırmızı götür bir tane o külü sarı arka koy gitsin ağaçların dibine. Diye bak bir ördedi bak. Ruslar. Ma bak hemen buradan çenem buradadır. Yoksa söz değilim yönü eline bakacaksın. Bir buradan keş kırmızı götür kadın alalım. Ben burada alışan yerine yatmışsın. Heh, kaza. Kazasını alalım, onlar durumu atalım. Ayağım ben şeyde ona göre girmirəm, yumuşam şəftimi. Heh, durmalı arxın içinə kaza, koy küllə beraber, suyla beraber geçsin ağaçlarımızın dibine. Oranı söyle, çomanı söyle, sonra ha, gideceğiz özü Ruslan. Kardeş yanına gideceğiz. Şimdi ben sana bunu kardeş yanı diyorum. Filip diyorum. Çom dırmıkla Ruslan. Sabrın olsun, dur burada olun sana. Ha qaydam, sən burada sənəyiz. Vaxt edir. Sağ ol qaydam. Görən iş verir yoxsa? Yaxşı olar. Yeni mangalımız işe düşüb. İlk dəfədir. Allah haqqı, əziz dostlar. Yeni mangalımızda
kebap pişecek. Bu da Mətanət bacının doğum gününə təsadüf edir. Gör nə xoşbəxtlikdir. Deməli, hörmətli izləyicilər, aşıqlarımız və qonaqlarımızın bir qismi gəlibdir. Səbuhu da gəlib, Nihat bala da gəlib, Sinan bala da gəlibdir, Elvin qardaş da gəlibdir. Elvin düzdür, samovar qaynadır. Bugün çaycır olundadır. Bugünkü kişi də çay qaynatmaqdır. Zariyyada kişi də həm qəssaflıq eləyir, həm də kebapçılıq eləyir. Kimdir o? Vəfadır. Yine yatıb, denem vallahi kırgıza bilmirik. Yaxşı vəfam, yaxşı. Bəyər tut onu. Yatıb vəfam, yatıbdır. Hay vəfa qardaş. Yatıb, qoyma, yatıb, qoyma. Ayılda bilmirik, ey qadasını alım. Ayılda bilmirik. Gələndən dört yerdə yatıbdır. Hə. Gülürsün da. Gəlir Ruslan, ver. Gəlirəm, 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 gəlirəm. Sinan balamızda hoş gelip sefa getirin. Muskatlarımız da gelibdir, hörmətli izleyiciler. Yüksek seviyede Mətanət bacımızın doğum gününü qeyd edirik. Hoş gelmişsiniz, sefa getirmişsiniz. Əziz dostlar, ustalarımız, Elgin ustamız da geldi. Kardeşlerimiz da hal-hazırda iki telefonu ikisinden de görüntülü zəh vurur. Kardeşlerimiz Moskva şəhərindən ancaq Səbuhaya göre zəh vurur ki yatmasın. Hə, oldu, oldu, şimdi oldu. Tabi, hoş gelmişsin dede. Ayağın var olsun, həmişə qadan olaram. Gün o gün olsun, komandamız elimizin tam çıkıb qurtarasın, afrişinə gəlsin. Allah qoşsun. İntiqam ustamız var olur, həmişə siz gələsiniz. Sağ olun. Ruslan adını da gəlmiş, istəsiniz. Hə. Ay, məsələ, yadına gəl, burada oturmuşdur. Hə. İndi görsək, həmən oturunca bir kartı qaymışsın. Həmişə xeyir işlər. Sağ olun, sağ olun. Onun bərəkətliyidir. İlhan baba deyir ki, abba şuna parçalayacağım. Lazım. Lazımdır. Lazım. Hı? Plüm var. Hı? Ne kadar plüm var? Bir matım. Hı? Bir matım. Bir matım var. He, bereket. Burada üzebilirsin. Hı? Çatdan kimi, çatdan kimi hörmətli izləyicilər. Çatdan kimi 300 matımı aldı. 300 yox, mənim dalınca gəlmişəm. 300 indi prosu axşam gələndə söhbət edəcəyik. Tamam, sağ ol. Deyim 1000 mat verəcəm. Gəl beləyə, sən otur sabaşda, sabaşda otur. Nə qədər yığsan sənin olsun. Problem yox. Ama bir şərtlə də şey. Qaqa, Vəfa da sivi yazdadı, Vəfa da sivi yazdadı. Vəfa da sivi yazdadı. Salam, salam. Bu göstərim də. Elvin, çayı özün nə dərəcə içirsən bir? Elvin. Gel burada, samovarım hazırlanır. Evden çayını kal getir. Denen içine quru çay atsınlar, götür gel. Ağacın kenarına bak. Kaskız da da hazır bu derdi. Ağacın kenarına bak. Heç ne baktı. Heç ne, heç ne, heç ne. Ha, təzə evə lazımdır. Təzə evə, təzə. Ayran
Ha, samovar hazırdı. Yaşam muayenemi dua edin. Onun yanından bir de kaynatıram bırak. Vay sen Elşen'den güzel, hiç baktı müdür tapmıyorsun. Abi ya. Ben çarçı. Bana diyeyim ki 1000 mat 1000 sapır vereceğim, 300'den başım bağırıyor söhbetim. Deyin ki ömrün ahir netar olacak. 300'ü verdim ki kaşlayasın, yaşlı sat var bana. Onu vermişim kaşlamak için diyor. Aya problem yok. Ay atan rəhmətli. Aşıqlar üçündür. O maaş adiyyəti yoxdur. Bax salı bitirərsən ha. İşdir. Qorxu, dünya mür ustada gələn kim pul istəyib başım kəsiləcək. Necəsə qaş. Ay can. Sən keç olacaq. Keçmişəm olacaq qardaş. Aşıqların pulunu bəri başdan verdim ki, bu ustalar gələcək, hamı pul istəyəcək, aşıqlar axırda məni toy tutacaqlar. Sabahı. Ha. Elvin demle də nə çayı? Qut qoynasın da. Ay qoy nik. Bu gün ki çayı. Demle tutad bu. Nə bilsin? Ha səbəhnə meyvə ilə qarnını doyurmur səbəhnə. Kabab yeyənməyəcək. Ha bundan yedi nə bir. Sağ ol. Get çanı gətir. Get çanı gətir. Gətir, gətir. Yapma nə. Nə qoy hazırlasına verirlər də qaqa. Çınan onu qarnını. Get quru çayda götür gəl başına. İndi sabah deyim dolmayıcı. Kaynayı ver, atma. Kaynadı. Atma, kaynama. Atma. Saat 7 akşam için. Bizim adres girdi, o kilosun kaynadan kurutacak o. Haa. Hayır, sen şimdi daha sabah doldun. Bir an sabah toy kemleşmeyle gideceksin. Allah hoşbakt dolesin, biz ne deyirik? Deha, kardeşim de geldi. Deha, bizim Rafiq de geldi, bizim Rafiq. Gəlişə bax, gəliş harici idi. Hə, Ramil han, şey, Müşlikan və? Gəlir. Gəl, Rafiq, gəl eyləş. Eşəm, bir az sənə yenə git, qoçuma var burada şeylə. Orada qadı, eşəm, onu qurudur. Ha, yanı, götü qoyur sən canı, Elbin. Niye? Mən ölüm qoyur ha. Rafiqanın yanında qoyur. Kim mən kağı çəkəndə gədir bu örümdə? Kim deyir? Qar yağdı. Sən qar yağdın, köhnə bitti səndə. Ey, yaşa. Hələ də mən. Boş et, ciğer diye vurmuşsan. Vurmuş. Vurmuş. Yok yok yok. Ev orada balık yeridir. Rafiq, ayakkabına çıkmırlar orada. Ayakkabına çıkmırlar orada. Orada 20 bin asatilim balık. Ayakkabı çıkılır da orada. O akşelpeyle silinir orada. Allah bağışlasın kardeş. Bu xəbərdarlıqdır. Sən belə səfirlən oğlan gördün axı. Bu xəbərdarlıqdır ha. Ora girsən bir ay yerdə yatayram. Başqa bir tərəf get, Maykəliyə döndərsən. Müşlü xoş gəlmisən. Qalyanına quzu kəsərəm. Köhnə gözəl atanaram. Ölənə şəhərlərimiz başda olmaz. Köhnə sənətkarsan da qalyan sənətkarı. Bizim də kanalımızda qəlyan çəkən kişilər var, o köhnə kişilər. Ağara, biz köhnə kişilərin yolunu gedirik. Allahın ki, kişilərə də dəyməsin, can sağlıq versin, Allahsinə birlikdə xoşbaxt günləri qismət eləyir onlara. Köhnə, Allahdan arzum odur ki, onlar da köhnə kişilərin yolunu geçsinlər, dədə-baba kişilərin. Allah həmişə qaplarınıza xeyir iş qismət eləsin. Ha? Ha, yox, Abbasla. Abbasla. Abbasla gelmişsin. Verə, verə. Çaylardan zanda. Mənim çay götürün. Çay götürün sizə. Bayaqdan burada sizi. Ha, nərat olmuş. Ay, nə qardaş. Salam. Nə təsir? Nə oldu? Hamıya çatdı. Siz armutlara da siz yedin. Qaqa, qurşqaları verə bilərsən, iyi bə. Ne vermiş ki? Onlara fır veriyor. Lavaş kırdı bunu bir yemeğe de ki. Küt kırdınım nahi. Küçemizin gülü değil nahi.
Paçıklacım. Əziz dostlar, əziz böyük ailəmiz, artıq məclisimizi açıq elan edirik. Muzikantlar bu günləri öz sözlərini inşallah burada deyəcək. Hamınızdan xahiş edirəm, bu videomuzu sona qədər izləyin. İnşallah xoş dəqiqələr, xoş saatlar olar sizlər üçün. Allah mətanət bazımızı var eləsin, xoşbəxt eləsin inşallah. Çok fazla vermeyin.
yaşa, yaşa, yaşa. Değerli dostlar, əziz qardaşlar, Mətanət bacımız hal-hazırda canlı bağlantıdadır. Hər birinizi salamlayır. Buyur bacım, nə ürək sözün var? Tamaşaçılarımız sizi dinləyir. Hər kəsi salamlayıram. Allah bana size can sağlığı versin. Çok büyük əziyyət çəkmişsiniz. Çok əziyyət çəkmişsiniz. Ne bileyim, biraz mən utandırdınız həqiqətən. Keş imkanım olardı, gələrdim, o məclisdə iştirak edərdim. Ama gəlməməyimə görə biraz pis oluram. Çok sağ olun. Allah sizi var eləsin. Bax, burada mən təbrik edən, mənim adımı yazan bütün insanların hamısını təşəkkür edirəm. Allah var eləsin onları. Allah onların balalarının qapısında toy qismət eləsin. Balalarının toy olsun, mən də gəlim onları təbrik edeyim. İnşallah, Mətanət bacı. Siz bizim dəyərli bacımızsınız. Ramləni, Elnarəni, bax, ora yığışan, süfrəni başına yığışanların hamısını təşəkkür edirəm. Minnətdaram. Sağ var olsunlar, sağ olsunlar. Var ol bacım, var ol. Allah canlarını sağ eləsin. Sağ sağ ol bacım. Canlarını sağ eləsin. Həqiqətən bu qədərini gözləmirdim, doğrudan deyirəm. Siz, sən bizim adımıza niyə sürpriz erkən qoymuşdunuz? Allah sizi var eləsin. Çox sağ ol. Mətanət bacı. Buyur, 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 buyur. Çox gözəl işlər gördünüz. Anda sonralar dünənki canlı mənə bugünkündən də belə, nə bilim, əziz idi. Ona görə ki, o şəhidimizin ki borcunu biz yıldıq, topladıq, borc qalmadı ya. Bax, ona görə mən dünən bunlarla sevmişdiydim, doğrudan deyirəm. Çox sevindim. Borcunu özümü çox pis deyirəm, həqiqətən. Başına dönürüm. Allah bugünlə şükür, işimiz çox gözəl gedir, uğurla gedir. Bundan sonra da Allah bizə ömür versin. Bundan sonra da bir 200-cü evimizi tikək də. İnşallah. Evlərimizi tikək, sən zəhmət olmasa havanı dönən. Həyat rəqsi bilərəm. Çalışsan özüm oynayıram. Bax, bax, burada. Baxırsan, oynamama da baxırsın. Hada, canlıyam da baxsın isə. Canlıyam gedir, canlıyam da baxırsın. Canlıyam gedir, canlıyam da baxırsın. Hüqmət ələk bir. Hə, gir canlıya, canlı da bax. Bibi, canlıya gir, canlı da bax. Oh, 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 oh
Çok sağ ol. Mətanət bacı. Bak bu da sizin sifarişiniz. Bu da sizin sifarişiniz aşklarımıza. 100 yaşasın. 100 yaşasın. Sağ ol. Sağ ol. Sağ ol. Arada ya Serdar Əmiyyədən arada mahnısını geçsin. Burada iştirak edenlerimiz, canlı yardım olan her birine teşekkür ediyorum ailemiz adına. Şeyh ve ailemizin her birini salamlıyorum. Allah sana hem şey şart günler nesip etsin. İşlerimiz devam etsin. Çok sağ ol vəziyyətinizə görə. Xoş. Əziyyətinizi halal edin. Halal xoş. Halal xoş borcumuzdur. Həqiqətən çox böyük əziyyət çəkmisiniz. Doğrudan deyirəm. Xoşdur. Heç bir əziyyət yox. Çox əziyyət çəkmisiniz. Çox sağ olun. Sağ ol. Həqiqətən də belə gözləmirdim. Belə gözləmirdim. Mən elə bilirdim ki, çətəbəsiz cüldana orada görüşəcəyik. Eyb yoxdur. Allah balalarına toy qismət eləsin. Biz də onda gəlib əvəzin çıxaq inşallah. Təşəkkür edirəm. Gəlib əvəzin çıxaq. Sağ olun, bir bitən. Əllərinizdən öpürəm. Təşəkkür. Amin, amin.
Aşık, aşık sana kurban olur çal cinanı. Nağmanla çölümü oldu dağ cinanı. Vəziyyət nədir uşaqlar? Burada vəziyyətlə bağlı. Rafiqə qulladır. Yaxşı. Bilmirəm Rafiq toxundan. Bunu yemir. Toxundan söykənsə yoxsa acından? Yox, hər şey öz qadağında qalır. Allah canını sağ olsun. Allah hər birimizə ömür versin. Qadağa qalır. Mən də təbii deyirəm. 100 yaşa bilmirəm. Sağ ol. Sən arada diqqətli ol. Zakaz gəlir. Sən bu yapmasın. Ara var özündə təsənə qarşı. Ha, yaxşı olsun. Allah səni var edin. Sağ ol ayınları. Bir gün sən əsr. Nəfəz yemeyi. Sağda çəkin. Hər zaman olduğu üçün. Cəsarətin uşaqlarını da yedirdi. Yemeyi Allah. Yemeyin. Nəzərdə verdiyəm. Yediyim üçün. Zəhrəm özün nə təsən? Neçə yaşın var? 5? 8. Neçə də yaşın? 8. 8? 8. Sen de sen? Özünüzü xidmətdir burada. Başlarımız da tez yedir yeməklərini. Ana! Konuşuyor sen de burada otta. Ot da burada sen de. Kış bir oku yok ya. Bəli, qəşəb oxu, oxu, kimlərə qaldı dünya?
izleyenler, değerli kardeşimiz, Ramil kardeşimiz. Gəncəli Ramil kardeş ne yazıbdı bura? Tərəkəmə Süleymanı Qoçarlı çalsın, səbuhu oynasın, 500 rubuldan muskan sağa. Bu Moskva şəhərindən gələn sipariş, gəl səbuhu. Gəlməyən söhbəti yolda oynayar. Gəlməyin ora. Bakın, Tərəkəmə Süleymanı Qoçarlı. Bu Gəncəli Ramil kardeş sipariş, səbuhu tək oynayacaq. Hə? Hə, hə. Bana çağırıb görürüm. Oh,
yaşayan. Değerli, kıymetli bacımız, elə bacımızın bir sifarişi var ki, kızlarımız bir beyaz gecələr. Gəlin kızlar, gəlin, deyə bacınızı baktırın. Kızlar oynasın çəkmək. Thank you.
Zakazınızı verin. Değerli dostlar, az göylerimiz. Belge. Kodun al. Böyle yakıştı. Yavaşsa koy, yavaşsa. Az ver. Değerli dostlar, az kardeşler. İndi ise zor kesme mərasimini həyata keçirdirik. Mətanət bacımızı ürəkdən təbrik edib. Uza Allahdan Mətanət bacıya uzun ömür, can sağlığı arz edirəm. Uşaqlarda çəkir yoxsul əziyyətini, Zeydərdən üzərində qalmamışız əhmədini. Bir maşının yüzü qarda çox ailəyə dəstək olur. Cəmkirli eytiranda çox eyliyir hörmətini. Ben canım sağlıkla yaşan köpeğiyedir. Ben Ali'yi ömür Ali, her gün ben gemeğiyedir. Yadigarla basanlar kalmıyor bu ruhlardır. O kadar yoksun evlere olan köpeğiyedir. Masallı ruslarında çok dostlar kaybaşamış. Acele tür kendini de unutmaz cihazlaşmış. Naroz ki şehrinden çok köpeğiyedir. Siz yardım ettiniz Azerbaycan'a da neyliydi? Dar günde dayansız çok insana da neyliydi?
Videomuzu sona kadar izlediğiniz için her birinizə sonsuz təşəkkürümü bildirirəm. İnşallah sabahki gözəl çəkilişlərimizlə yenidən sizinləyəm. Allah sizləri həmişə var eləsin. Dəyərli qardaşlar, əziz bacılar. Canlı yayımız, dəyərli dostlar, davam edir. Canlı yayımız.